Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bugün mən sizlərlə ibtidai sinif müəllimləri üçün MIQ və sertifikasiya tipli növbəti sınavımın izahını təqdim edəcəyim. Birinci sualımıza baxaq. Sual belədir. Şəkildəki kvadratın perimetri 96 cm-dir. Bu kvadratın rəylənmiş hissəsinin sahəsi neçə kvadrat santimetr olar? İndi isə həllinə baxaq, hörmətli müəllimlər. Gördüyümüz kimi bizim bu kvadratımız 9 bərabər hissəyə bölünüb və onun perimetri 96-dır. Perimetri 96-dırsa əvvəlcə bu kvadratın görə tərəfi nə qədərdir? Kvadratın tərəfini tapmaq üçün perimetri 4-ə bölürük, eləyir 24. Əgər perimetri 24-dürsə, deməli 4 tərəfin hər biri 24-dür. Onda bu kiçik kvadratlar hər biri 8 olacaq. Çünki görürsünüz 3 dənə bərabər kvadrata bölünüb. Deməli, bir dənə balaca kvadratın tərəfi 8-dirsə, neçə dənə bizim rəylənmiş kvadratımız var? 1, 2, 3, 4. 4 dənə rəylənmiş kvadratımız var, balaca kvadratlar. Bu, bir dənə kiçik hissənin sahəsini tapırdıq əvvəlcə. Kiçik hissənin sahəsi 8-dir, tərəfi olacaq sahəsi 64. Əgər kiçik hissənin bir dənəsinin sahəsi 64-dirsə, 4 dənə rəylənmiş hissə var, 4 dənəsinin sahəsi olacaq 256. Doğru cavabımız Y variantı. İkinci sualımıza baxaq. 2 ədədin fərqi 56-dır. Böyük ədədi kiçiyinə bölsək, natamam qisməti 3, qalıq 8 olar. Bu 2 ədədin cəmini tapın. Tənlik qurmağından həll edəcəyik. Kiçik ədədimizi x götürürük. Böyük ədədimiz bundan 56 vahid böyük olacaq. Olacaq x plus 56. Deməli, böyük ədədimizi x plus 56-nı bölürsünüz kiçik ədədə x-ə bərabər olur 3, qalıq 8 alınır. Qalıqlı bölmədə bölünəndən qalığı çıxırsınız, bərabər olur natamam qismətlə bölən hasilinə. Onda yazırıq x üstəgəl 56 bölünən çıxılsın qalıq 8 bərabərdir 3 vurulsun x-ə. Buradan alınır x plus 48 bərabərdir 3x-ə. Tənliyi həll etsək 2x bərabərdir 48-ə, x də bərabərdir 24-ə. X 24 bizim kiçik ədədimizdir, böyük ədədimiz də bundan 56 vahid böyüksə olacaq 80. Bu iki ədədin cəmini soruşur, 80 və 24. Toplayırıq eləyir 104. Doğru cavabımız D variantı. Üçüncü sualımız sürət məsələsidir. Aralarındakı məsafə 920 km olan iki məntəqədən sürətləri 83 km bölək saat və 94 km bölək saat olan iki maşın qarşı-qarşıya hərəkətə başladı. 4 saat 40 dəqiqə sonra onlar arasında neçə kilometr məsafə qalar? Belə bir sxem çəkmişik, hörmətli müəllimlər. A və B məntəqələri arasındakı məsafə 920 km-dir. İki dənə nəqliyyat vasitəsi qarşı-qarşıya hərəkətdədir. Birinin sürəti 83 km bölək saatdır, digərinin sürəti 94 km bölək saatdır. 4 saat 40 dəqiqə sonra bunun arasında nə qədər ara məsafəsi qalar? Bizdən onu soruşur. Buradan deməli S bərabər olur, ümumi gedilən yol bərabər olur. Sürətləri cəmləyirsiniz, vurursunuz zaman müddətinə, üzərinə gəlirsin ara məsafəsi. Buradan 4 saat 40 dəqiqəmizi biz saata çeviririk. Çünki niyə? Burada sürət vahidləri kilometr bölünsün saatla verir. 4 saatımız üstünə dəyərli 40 dəqiqəmizdə 1 saatın, yəni 60 dəqiqənin 3/2 hissəsidir. Yəni 4 saat 40 dəqiqəmiz 4/3 saat edir. İndi hamısını yerinə qoyuruq. Ümumi məsafə 920 bərabərdir. Sürətləri cəmləyirik. 83 və 94 cəmlədik. Vurduq 4 saat 40 dəqiqənin əvəzinə 4/2 saat. Üstə gəlsin ara məsafəsi. Buradan alınır 920 bərabərdir. 177 vurulsun 4/2, üstə gəlsin ara məsafəsi. 120-ni 4/2-yə vurmaq üçün 177-ni 4-ə vurursunuz. Bir də 177-ni 3/2-yə vurursunuz. Üstünə ara məsafəsini gəlirik. Buradan alınır 920 bərabərdir. 177-ni 4-ə vuranda 708, 177-ni də 3/2-yə vuranda 118. Üstə gəlsin ara məsafəsi. Buradan alınır ara məsafəsi 94 km. Doğru cavabımız B variantı. Dördüncü sualımız qalıqlı bölməyə aid sualdır. Qalıqlı bölmədə bölən 17, natamam qismət 13-dür. Ən böyük bölünənin rəqəmləri cəmini tapın. Qalıqlı bölmədə bölünəni bilmirik. X-dən götürürük. Bölən 17-dir, natamam qismət 3-dür. Qalıq isə deyir, mümkün qalıqların ən böyüdür. Mümkün qalıqların ən böyüyüdsə, deməli, hörmətli müəllimlər, bizdə bölən 17 olduğuna görə ən böyük qalıq 16-dır. Bir şey yadda saxlayın ki, bölünənin ən böyük qiyməti deyərkən qalığın ən böyük qiymətini nəzərə almaq lazımdır. Buradan alınır bölünənimiz x bərabərdir. Bölənlə natamam qismətin hasilinin üzərinə qalıq əlavə edirsiniz, eləyir 237. 237-nin də rəqəmləri cəmi 2, 3 və 7 toplayırıq eləyir 12. Doğru cavabımız C variantı. 5-ci sualımız sürəti 18 km bölək saat olan kater 3 saat göldə 4 saat axınla və 2 saat axına qarşı üzmüşdür. Çayın axma sürəti isə 3 km bölək saat olarsa kater cəmi nə qədər yol getmişdir? Deməli, hörmətli müəllimlər,
Katerin öz sürəti verib 18 km/saat, çayın axma sürəti 3 km/saatdır. Katerin axınla sürətini tapaq onda. Axınla sürət deyəndə katerin sürəti ilə çayın sürəti toplanılır, eləyir 21. Əks istiqamətdəki sürəti, axına qarşı sürət deyəndə katerin sürətindən çayın sürətini çıxırsınız. Eləyir 15 km/saat. Onda axınla getdiyi yol 4 saat yolda olubsa 4-ü vurursunuz axınla sürətinə 21-ə edir 84. Əks istiqamətdəki sürəti 15-dir, 2 saat yolda olubsa 15 2-yə vurursunuz edir 30. Və göldəki sürət deyəndə katerin öz sürəti nəzərdə tutulur. Öz sürəti 18-dir, 3 saatda göldə üzüb 54. 3 dənə bu getdiyi yolları cəmləyirsiniz, eləyir 168 km. Doğru cavabımız 5-ci sual D variantı. Növbəti 6-cı sualımıza baxaq, hörmətli müəllimlər. Deyir ki, meyvə qurudularkən öz kütləsinin 3/2 hissəsini itirir. 3/2 hissəsini itirir və bizə deyir ki, 48 kiloqram meyvə qurusu əldə eləmək üçün neçə kiloqram meyvə götürmək lazımdır? Deməli, hörmətli müəllimlər, meyvə əgər öz kütləsinin 3/2 hissəsini itirirsə, onda meyvənin qalan hissəsi 3/1 hissəsi qalır da, quru hissəsi. İndi meyvənin kütləsini bilmirik ki, nə qədər meyvə götürülüb ki, bu meyvənin 3/1 hissəsi 48 kiloqrama bərabər olub. Çünki 48 kiloqram meyvə qurusu qalıb. Deməli, onda meyvənin kütləsi olacaq x, bu meyvənin 3/1 hissəsi quru hissəsidir və bu quru hissə 48-ə bərabərdirsə, 3/1 x bərabərdir 48 olur. Buradan da x tapanda 48-i vurursunuz 3-ə, eləyir 144 kiloqram. Deməli 144 kiloqram meyvəmiz var imiş ki, bunun 48 kiloqramı meyvə qurusu alınacaq. 6-cı sualımızın doğru cavabı A bəndi. 7-ci sualımıza baxaq. 6 ədədin ədəd ortası 35-dir. Ədəd ortanın 32 olmaq üçün hansı ədəd silinməlidir? Deməli 6 ədədin ədəd ortasını veribsə, 6 ədədin əvvəlcə cəmin tapaq. 6 ədədin cəmin deyəndə ədəd ortanı vururuq onun sayına. Yəni 35 idi, vurursunuz 6-ya eləyir 210. Deməli 6 ədədin cəmi 210-dur. 5 dənə ədəd ortası 32-dirsə, 5 ədədin cəmi 160 eləyir. 32-ni vurdunuz 5-ə. İndi hansı ədəd silinməlidir? 6 ədədin cəmi 210-dur, 5 ədədin cəmi 160-dır. 210-dan 160 çıxarıq 50. Deməli 50 ədədini silsəz, verilmiş ədədlərin içərisində ədəd ortamız 32 olacaq. Cavabımız nədir? C bəndi. 7-ci sual. 8-ci sualımıza baxaq. Sahəsi 144 kvadrat santimetr olan kvadratın daxilində çevrə çəkilmişdir. Çevrənin diametrinin 3/2 hissəsini tapın. Deməli, bizim bu kvadratımızdır, bunun daxilinə çevrə çəkilib. Bu çevrənin diametridir, bu da radiusu, bu da radiusu. O da mərkəzi nöqtəsidir. Kvadratın sahəsi 144 isə tərəf olacaq 12. Kvadratlar cədvəlindən bilirsiniz. 12. Əgər tərəfi 12-dirsə, kvadratın daxilinə çəkilmiş çevrənin diametrinə fikir verin. Bax, bu buradan bura qədər diametrdir. Bu diametr ilə bu tərəfə bərabərdir. Deməli, bunun tərəfi 12-dirsə, diametri də olacaq 12. Radiusunu soruşsaydı, radius da olur 6. Bizdən amma diametrin 3/2 hissəsini soruşur. Diametrin də 3/2 hissəsi 12 vurulsun. Diametri 12-də 3/2 hissəsini tapırsınız. O da edir 8 cm. Doğru cavabımız 8-ci sual B variantı 8 cm. 9-cu sualımız birinci ədəd ikinci ədədin 3 mislindən 7 vahid çoxdur. Bu iki ədədin cəmi ən böyük rəqəmli cüt ədəddən 17 vahid böyükdür. Bu ədədlərin fərqini tapın. Deməli, hörmətli müəllimlər, birinci ədədimiz və ikinci ədədimiz. İkinci ədədimiz kiçik olduğuna görə x götürürsünüz. Birinci ədədimiz bunun 3 mislindən 7 vahid böyüksə 3x üstə görə 7. Bu iki ədədin cəmi ən böyük iki rəqəmli cüt ədəddən. Yəni 98-dən 17 vahid böyükdür. Yazdıq. Buradan tənliyimizdən həll eləsək 4x üstə görə 7 bərabər 115-ə, x də tapsaq eləyəcək 27. X 27-dirsə gətirib burada qoyuruq yerinə. Onda birinci ədədimiz nə olacaq? 3 vuraq 27 üstə görə 7, 88. Ədədlərimizin biri 88-dir, biri 27-dir. Bunların fərqini soruşur, eləyir 61. Doğru cavabımız 9-cu sual Y variantı. 10-cu sualımız 11-də 1 kiçikdir, 11-də A-3 kiçikdir, 11-də 9 bərabərsizliyinin neçə natural həlli var? Deməli, hörmətli müəllimlər, kəsr şəklində belə bərabərsizlik verirsə, məxrəclər eyni olduğuna görə məxrəcləri ata bilirsiniz. Sürətləri yazırsınız. 5 kiçikdir, A-3 kiçikdir 9-dan. Buradan hər tərəfin üzərində 3 əlavə eləsək, olur 8 kiçikdir, A kiçikdir 12. Buradan da A-nın ala biləcəyi qiymətdə 8 ilə 12-nin arasında yerləşən hansı ədədlərdir? 9, 10, 11. Deməli, 3 dənə həlli var.
Doğru cavabımız 10-cu sual C bəndi. 11-ci sualımız ölçüləri 60 metr və 25 metr olan taxıl sahəsindən 1200 kiloqram buğda biçildi. Eyni məhsuldarlıqla 4 hektar sahədən nə qədər buğda biçilər, hörmətli müəllimlər? Belə bir məsələ. Deməli, hörmətli müəllimlər, biz bu məsələmizi tənasüb qurmaqla həll edəcəyik. Əvvəlcə biz bu taxıl sahəsinin ərazisini tapaq, sahəsini tapaq. Ölçüləri 60-ın 25-ədir. 60-ı vurursunuz 25-ə, olur 1500 kvadrat metr. İndi bu 1500 kvadrat metr yerdən 1200 kiloqram məhsul yığılıbsa, bu məhsuldarlıqla 4 hektardan nə qədər məhsul yığılar? Tənasüb vurursunuz. 1500-ə 1200 kiloqram, 4 hektarımızda 40.000 kvadrat metrdir. Burada kvadrat metr olduğuna görə bunu da kvadrat metrə çevirirsiniz. 40.000 kvadrat metrdən də x kiloqram. Çarpaz vurarsınız. Buradan 1500-ü vurarsınız x-a. 1200-də vurarsınız 40.000-ə. Buradan da x tapılacaq 32.000 kiloqram. Tona çevirəndə də olur 32 ton. Cavablarda baxırıq 32 ton B variantı oldu. Keçək növbəti sualımıza. 12-ci sualımız yaş məsələsidir. Bacının 4 il sonraki yaşı qardaşın 5 il əvvəlki yaşından 4 dəfə çoxdur. İndi onların yaşları cəmi 36 olarsa bacının yaşını tapın. Qardaşla bacının yaşları cəmi 36-dırsa, qardaşın yaşına x deyək, bacının yaşı olacaq 36 çıxasın x. 5 il əvvəl qardaşın yaşı nə olacaq? X çıxaq 5. Bacının 4 il sonraki yaşı indiki yaşın üzərinə 4 əlavə edirsə, o 40 çıxaq x. Deyir ki, bacının yaşı qardaşın yaşından 4 dəfə böyükdür. Məsələnin şərtində deyirdi da, bacının 4 il sonraki yaşı qardaşın indiki 5 il əvvəlki yaşından 4 dəfə çoxdur. Ona görə tənliyimiz bu şəkildə olacaq. Bacının yaşı bərabərdir. Qardaşın yaşı vurulsun 4-ə. Bu yaşlardan söhbət gedir. Buradan da tənliyimizi həll etsək, x bərabərdir olur 12, qardaşın yaşıdır. Qardaşın yaşı x 12-dirsə, bacının yəni qardaşın yaşı cəmi 36 olduğuna görə bacının da yaşı olacaq 24. Doğru cavabımız D variantı. 12-ci sual D variantı. 13. Bağdan hər gün əvvəlkindən 15 kiloqram çox olmaqla 4 günə 430 kiloqram alma dərildi. Bağdan ikinci gün neçə kiloqram alma dərildi? Tənlik quracağıq. Birinci gün yığılan məhsula x, ikinci gün 15 kiloqram çox yığılıb, x üstə gələ 15. Üçüncü gün yenə 15 kiloqram artıqdırsa, x üstə gələ 30. Dördüncü gün daha 15 kiloqram artıqdırsa, x üstə gələ 45. Bunların hər birini toplayırsınız tərəf-tərəfə. 4 dənə x var. 4x 15, 30, 45 edir 90. Bərabərdir. Cəmi 430 kiloqram məhsuldur. Buradan alınır 4x bərabərdir 340-a. X də tapsaq x olacaq 85 kiloqram. Deməli, x oldu 85 birinci gün. Bəs ikinci gün soruşurdu. İkinci gün nə qədər olacaq? X üstə gələ 15. Yəni 85 ilə 15 toplayırıq eləyir 100 kiloqram. Doğru cavabımız 13-cü sual D variantı. 14-cü sualımız səyyah birinci gün bütün yolun 800-də 3-ünü, ikinci gün qalan yolun 5-də 2-sini, üçüncü gün bundan sonra qalan yolun 4-də 1-ni getdi. Bundan sonra 60 km yol qalıbsa ümumi yolun uzunluğu nə qədər olar? Bu kəsir məsələlərinə aid məsələdir, hörmətli müəllimlər. Yolun uzunluğu olsun x. Birinci gün getdi yol 8-də 3 hissəsizsə 8-də 3x. Qalan yolumuzu əvvəlcə tapaq. Niyə? Çünki ikinci gün qalan yolun 5-də 1-in gedib. Qalan yolumuz nə qədər olacaq? Ümumi yoldan birinci gün gedilən yolu çıxırsınız, eləyir 8-də 5x. İkinci gün bu qalan yolun, yəni 8-də 5x-in 5-də 1-ini tapırsınız, eləyir 8-də 1x. Sonra 2 günə görək nə qədər yol gedib. Niyə? Çünki üçüncü gün qalan yolun, yenə qalan yolun 4-də 1-in gedib deyə, ona görə əvvəlcə 2 günə gedilən yolu tapmalıyıq. Birinci gün 8-də 3x, ikinci gün 8-də 1x. Toplayırıq eləyir 8-də 4x, ixtisar olsa 2-də 1x. Ümumi gedilən yol 2 günə 2-də 1x-dir. Qalan yol nə qədər olacaq? Onda ümumi yoldan 2-də 1x çıxırsınız, qalır 2-də 1x-ə. Üçüncü gün qalan yolun, yəni bu 2-də 1x qalan yolun 4-də 1-ni gedib. 2-də 1x vurulsun, 4-də 1 hissəsini tapırsınız, eləyir 8-də 1x. İndi görə 3 gündə nə qədər yol gedib? Birinci gün 8-də 3x yazdıq. İkinci gün 8-də 1x yazdıq. Üçüncü gündə 8-də 1x. Toplasaq eləyir 8-də 5x. 3 günə gedən yoldur. 3 günə 8-də 5 hissəsi gedilibsə, qalan yol nə qədər olacaq? 8-də 3x. Ümumi yoldan x-dan 8-də 5x çıxırıq. Bu qalan yolda 8-də 3x hissə yolda 60 km bərabərdir. Buradan da tənliyi qururuq, 3x bərabər olur, 60 vurulsun 8-ə, kəsirin qaydasına görə olur 480-ə bərabər olur. Buradan da x tapsaq 160 km. Deməli, bizim yolumuzun uzunluğu 160 km imiş. Doğru cavabımız
B variantı hörmətli müəllimlər. Keçək növbəti sualımıza 15-ci sual. Perimetri 48 sm olan kvadratı 3 dənə eyni ölçülü düzbucaqlıya böldülər. Alınan düzbucaqlılardan birinin sahəsini tapın. Deməli, hörmətli müəllimlər, bir dənə bizə kvadrat verib. Bu təsəvvür edin ki, kvadratdır. Bunun perimetri 48-dir. Onda bunun tərəfi nə qədər olacaq? 12 sm. Bu kvadratı 3 dənə eyni düzbucaqlıya bölüblər. 3 dənə hissəyə bölüblərsə, deməli, buradan bura qədər 12-dirsə, 12-də, onda hər bir hissənin eni olacaq 4. Bura 12-dir. İndi bir dənə hissənin sahəsi nə qədər olacaq? Ştrix eləmişəm. 4 enidir, 12-də uzunluğudur. 48 kvadrat santimetr. Doğru cavabımız olacaq A variantı. 16-cı sualımız 4 ton 5 sentiner 30 kilogram çıxılsın 2 sentiner 6 kilogram çıxılsın 10 kilogram 200 gram bərabərdir nəyə? Deməli, hörmətli müəllimlər, burada 5 sentiner 30 kilogramı çevirərik birbaşa 530 kilograma, 2 sentiner 56 kilogramı da çevirərik 256 kilogram, 10 kilogram da burada var. Gətirib bunun üstünə əlavə edirik, olur 266 kilogram, 200 gram da qaldı burada. İndi bir qədər sadələşdirək, nə qalır? 530 kilogram, burada da 266 kilogram. Bunun yanında gram var, amma bunun yanında gram yoxdur. Ona görə bunu 1 kilogram azaldarıq. 1000 gram kimi qoyaraq yanına. Onlar 529 kilogram 1000 gram, çıxılsın 266 kilogram 200 gram. 529-dan 266 çıxırıq. Eləyir 263 kilogram. 1000 qramdan da 200 gram çıxırsa 800 gram. 4 tonda olduğu kimi qalır yerində. Deməli, alınır 4 ton 263 kilogram 800 gram. 263 kilogramda 2 sentiner 63 kilogram 800 gramda olduğu kimi qaldı. Doğru cavabımız baxırıq C variantı. 17-ci sualımız 10 dəftərlə 8 qələmə cəmi 12 manat pul verildi. Bir dəftər bir qələmdən 30 qəpik bahadır. 3 dəftərlə 2 qələmə cəmi nə qədər pul verirlər? Deməli, qələmin bir dənəsinin qiyməti olsun x, dəftər qələmindən 30 qəpik bahadır. Olacaq x üstə gələ 30 qəpik. 10 dəftərlə 8 qələmə verilən pul 10 vurulsun, dəftərin qiyməti x üstə gələ 30, üstə gəlinsin qələmin qiyməti 8 vuraq x-ə bərabərdir. 12 manatda çevirir qəpiyə, çünki niyə burada qəpi ilə yazmışıq? 1200 qəpik. Buradan alınacaq 10x üstə gələ 300 üstə gələ 8x bərabərdir 1200-ə. Sadələşdirsə x olacaq, buradan tapırıq 50. X 50 qəpik qələmin qiymətidir. Bir dənə qələmin qiyməti. Əgər qələmin qiyməti x-də, dəftərin qiyməti nə qədər olacaq? 50 qəpik, üstünə 30 qəpik gəlirik, 80 qəpik. İndi deyir, 3 dəftərin 2 qələmə nə qədər pul verirlər? 3 dəftərin qiyməti 3 vurulsun 80 qəpik, bir dənəsinin qiyməti 80 qəpikdir. Üstə gəlsin 2 dənə qələmin qiyməti 2 vurulsun 50 qəpik, bərabərdir 2 manat 40 qəpik. Bu dəftərə verilən pul 1 manatda qələmə verilən pul. Cəmi 3 manat 40 qəpik. Doğru cavabımız Y variantı. 3 manat 40 qəpik. 18-ci sualımız belə bir tənlik verir. Bu tənliyin kökünün 4 misliyini soruşur bizdən. Tənliyimizi yazaq. Deməli 360 çıxılsın mötərizədə 120 bölək x vuraq 12 mötərizədə üstə gəlinsin 4, üstə gəlinsin 15, mötərizə bağlandı vuraq 3 bərabərdir 36. Əvvəlcə bu 360-dan 306-ını çıxırıq qalır 54. Tənliyimiz bir qədər sadələşdirilir. Sonra bütöv bu mötərizə hamısı məhsul kimi qalacaq. Çünki məhsul mötərizə daxilindədir və ona kənardan vurma bölgüsündən bağlı əməl var. Və burada vurulsun 3 keçidə bu tərəfə 54-ü çə böləcək 18. Tənliyimiz bir qədər də sadələşdi. İndi 120 bölünsün mötərizə daxil bütöv buna məhsul kimi baxılır. Bu 15 keçilir bu tərəfə. 18-dən 15 çıxırıq qalır 3-ə. İndi 120-ni də 3-ə bölürsünüz, qalır 40. Mötərizənin daxilində ifadə olur. X vuraq 12 üstə gələ 4 bütöv məhsulumuzdur. Bərabər olur 40-a. Buradan da x vuraq 12 bərabərdir. 40-dan 4 çıxırsa qalır 36-ya. X də tapılsa olur 3. Əgər tənliyin kökü x bərabərdir 3 isə 4 misil nə qədər olacaq? 4-ü vurarsınız 3-ə edir 12. Doğru cavabımız 18-ci sual B variantı. 19. Məhsul ədədi 12 vahid artırıb alınan cəmi 5 dəfə azaltsaq 6 alınar. Məhsul ədədimizin 6-da 1 hissəsini soruşur bizdən. Məhsul ədədimiz olsun x. Bunun üstünə 12 gəlib 5-ə böləndə 6 alınırsa, x üstə gələ 12 bərabər olur. 5-də vurduq 6, 30-a. Deməli, x bərabər olur 18. Bizim məhsul ədədimiz 18-dir. Bunun 6-da 1 hissəsi nə qədər olacaq? 18-in 6-da 1-ini tapanda 6-ya bölüb 1-ə vurursa, edir 3. Doğru cavabımız 3. Y variantı. Və sonuncu sualımız 20-ci sual. Bərabər yanlı üç bucağın təpə bucağı ortacağa bitişik bucağından 18 dərəcə çox olarsa, onun təpə bucağını tapın. Deməli, hörmətli müəllimlər, bir yadda saxlamaq lazımdır ki, bərabər yanlı üç bucağın yan tərəfləri bərabərdir. Bərabər yanlı üç bucaqda ortacağa bitişik bucaqlar, yəni A bucağı ilə C bucağı bir-birinə bərabər olur. Yəni, bu bucaq nədirsə, bu bucağın da ölçüsü budur. B bucağı isə təpə bucağı adlanır.
Bu iki bucaq bir-birinə bərabərdir. Bunları x götürək. Təpə bucağı bundan 18 dərəcə çoxdur. X üstəgələ 18. 3 dənəsinin yerinə hər birinə A bucağına x dedik, C bucağına x dedik, B bucağına x üstəgələ 18. Hamısını toplayıb 180-də bərabər eləsək, buradan x bərabər olur 54. X 54 isə bu otacağa bitişik bucaqlar olur 54 dərəcə. Onda təpə bucağını soruşur bizdən. Təpə bucağı da otacağa bitişik bucaqdan 18 dərəcə çox idi. 54-ün üstünə 18 gəlirsiniz, eləyir 72 dərəcə. Doğru cavabımız, hörmətli müəllimlər, 72 dərəcə. D variantı. Hörmətli müəllimlər, bununla da bu video dərsimizin sonuna gəldik. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənə qədər.